Milli Məclisin yaz sessiyasının növbəti plenar iclası keçirilib. İclasda hazırda geniş yayılan onkoloji xəstəliklərin müalicəsinin icbari tibbi sığorta ilə qarşılanması, sel və daşqın sularına mühafizə tədbirlərinin həyata keçirilməsinin vacibliyi vurğulanıb. İclasda müzakirə olunan bu və digər məsələlərdən Rəqsanə Nəzirova danışacaq. Azsaylı tibbi xidmətlər istisna olmaqla bütün xəstəliklər icbari tibbi sığorta ilə qarşılanmalıdır. Bunu Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmir Aslanov parlamentin yaz sessiyasının növbəti plenar iclasında çıxışı zamanı deyib. Millət vəkili həmçinin qeyd edib ki, onkoloji xəstələrin sığorta ilə əhatə olunmaması da anlaşılan deyil. Bu problem dəfələrlə müxtəlif səviyyələrdə müzakirə olunsa da, hələ ki müsbət həllini tapmayıb. Səbəb isə onkoloji xəstələrin müalicəsinin yüksək maliyyə tutumlu olması ilə izah olunur. İlk mərhələdə onkoloji xəstələrin bugün ciddi ehtiyac duyduğu şiş əleyhinə dərman vasitələri, xüsusilə hədəf və immunoloji müalicə üçün lazım olan dərman preparatları ilə təminatın icbari tibbi sığortanın təxirə salınmadan qarşılanmalıdır. Qeyd olunan preparatlarsız onkoloji xəstələrin adekvat müalicəsi mümkün deyil. Tərtərdən millət vəkili Sahib Aliyev isə 2019-2023-cü illərdə rayonun İsmail Bəlli və Suyulan kənd tam orta məktəblərinin tikintisi nəzərdə tutulsa da, işlərə hələ də başlanılmadığını deyib. Həmçinin əlavə edib ki, sözü gedən dövrdə bəzi səhiyyə və mədəniyyət obyektlərinin əsaslı təmir və tikintisi planlaşdırılsa da, burada da vəziyyət eynidir. Sel və daşqın sularına mühafizə tədbirlərinin həyata keçirilməsi sahəsində də görülən işlər yarımçıq qalıb. Aydındır ki, biz milyardlarla vəsaiti işğaldan azad olunmuş torpaqlarımızdakı quruculuq prosesinə yönəldirik və bu belə də olmalıdır. Amma istərdim o da nəzərə alınsın ki, uzun illər cəbhəyanı bölgə olması səbəbindən yüksək səviyyədə işsizlikdən də əziyyət çəkən tərtərin indi ayrıca diqqətə ehtiyacı var. Mingəçevirli təmsil edən millət vəkili Aydın Mirzəzadə isə yataqxanalara çevrilən köhnə sənaye müəssisələrinin sökülüb yerində sosial evlərin tikilməsini təklif edib. Bunların sayı 12-dir və həmin ailə yataqxanalarında minlərlə ailələr yaşayır. Həmin yataqxanaların bərpası qeyri-mümkündür. Hal-hazırda yataqxanalar icra hakimiyyətinin balansındadır. Onların kommunal problemləri mümkün qədər həll edilməyə başlayır. Amma iş burasındadır ki, orada yaşayan minlərlə ailələrin əksəriyyətinin yeni mənzil almaq imkanları demək olar ki, yoxdur. Hətta boşalan otaqlar belə qısa bir zamanda digər ailələr tərəfindən tutulur. Əksər məktəblərdə yaşanan şagird sıxlığı da diqqətdən kənar qalmayıb. Deputat Eldar Quliyev yeni məktəblərin tikintisi üçün əlavə vəsait ayrılmasını təklif edib. Bəzi məktəblərdə sinifdə 35-40 şagirdin təhsil almasına rast gəlindiyini qeyd edən millət vəkili bunun təhsil keyfiyyətini aşağı saldığını vurğulayıb. Deputat Sabunçu rayonu Maştağa qəsəbəsi sakinlərinin narazılıqlarını da dilə gətirib. Qəsəbənin əsraf yaşayış məntəqələrində 150 mindən çox əhaliyə xidmət edən təcili yardım stansiyasında cəmisi 3 köhnə nasaz maşın xidmət edir. O da gündən günə artan tələbatı ödəmir və əhalinin haqlı narazılığına səbəb. Ona görə də hökumətdən xahiş edirik ki, mümkün dərəcədə bu maşınlara əlavə maşınların ayrılması və olan maşınların təmirinə müvafiq vəsaitlər ayrılsın. Növbəti plenar iclasın əsas mövzusu isə Nazirlər Kabinetinin 2023-cü ilə dair hesabatı idi. Müzakirələr zamanı bir çox önəmli açıqlamalar səsləndirildi. Baş nazir Əli Əsədov ötən il ölkədə 2022-ci illə müqayisədə 1,1% çox, yəni 123 milyard dollar manatlıq ümumi daxili məhsulun istehsal olunduğunu dedi. Ötən il xarici ticarət dövriyyəmizin təxminən 45 milyard Amerika Birləşmiş Ştatları dollarına çatdığını qeyd edən hökumət başçısı olduqca vacib açıqlamada səsləndirdi. 2023-cü ilin sonuna dək işğaldan azad olunmuş ərazilərə ümumilikdə 1186 ailə 4691 nəfər köçürülmüşdür. 2024-cü ilin sonuna dək işğaldan azad olunmuş 25 yaşayış məntəqəsi üzrə ümumilikdə 5171 ailənin təxminən 20 min nəfərin köçürülməsi planlaşdırılır. Keçmiş məcburi köçkünlərin doğma torpaqlarına qayıdışı üçün isə işğaldan azad edilən ərazilərin minalardan təmizlənməsi əsas şərtdir. 2023-cü ildə ümumilikdə 53,1 hektar ərazi minalardan təmizlənib. 2024-cü ildə isə azad olunan ərazilərdə daha 60 min hektar ərazinin minalardan təmizlənməsi planlaşdırılır. Rəqsanə Qasımzadə, Qadir Əliyev, İTV Xəbər.